Hər kəsə salam əziz izləyicilər, bugün tam başqa bir mövzu ilə qarşınızdayıq. Sadəcə olanlara göz yuma bilmədik və qərara gəldik ki, belə bir video hazırlayaq. Gəlin başlayaq. Sizcə Türkiyədə hal-hazırda ən çox sevilən və dinlənilən mahnılardan biri hansıdır? Desəm inanmazsınız, amma Miqna adlı erməni mahnısı Türkiyədə son zamanlarda bədüşüb. Çoxları bu mahnını ifa edir, bu mahnıya rəqs edirlər və maşında gedərək dinləyib və Instagramlarında paylaşırlar. Ben çumeyim sirtem yan kez Lurtan şume ho ki sarites Arites, arites Sen çume mi gena, mi gena, gena, gena Gena im gir kumena, im gir kumena, mena Es kennt rum mi gena, mi gena, gena, gena Gena im gürkum mena, im gürkum mena, mena Bilsin ki, qardaş ölkədə qulaq asanların çoxusu bilmir ki, bu mahnı erməni dilindədir və ermənilərindir. Ona görə sizdən xahiş edirik ki, bu videonu paylaşasınız. Çünki Türkiyə bütün ölkələr arasında bizim kanalı izləyənlərdən üçüncü yerdədir. Və ümid varıq ki, bizim bu videomuz Türkiyədə də yayılacaq və türklərə də bizim səsimiz çatacaq. Adi insanların bilməməyin başa düşürük. Lakin bizim diqqətimizi çəkən, ermənilərə bir neçə dəfə sevgisi ilə seçilən Türk ulduzu Özcan Dənizdir. Bir neçə ay əvvəl o efirdə erməni dilində mahnı ifa etdi və azərbaycanlılardan narazılığı görüb o üzr istəmişdi. Lakin bu dəfə o yenə erməni musiqisinə öz sevgisini göstərir. Bir neçə dəfə Azərbaycana gəlib və Azərbaycanın sevdiyini bildirən və bilə-bilə ki, o çəkildiyi seriala milyonlarla azərbaycanlılar baxır. O yenə bizim millətə hörmətsizlik edib. Bu salonda bilmiyorum kaçıncı konserimiz. Hemen hemen her sene birkaç kez Azerbaycan'a geliyoruz. Sizlerle kucaklaşıyoruz. Her seferinde aynı heyecan. Sevgi etrafları yağdı. Sözün əsil mənasında sevirəm onu. Karizmasını bəyəndiyim Özcan Dəniz'in konsertidir. Özcan'ın konsertinde gelmişik. Ben onun çoktan pərəstişkarıyam. O evim sensinden sonra mən ona bir daha aşık oldum. Filmi olanda ya sonra biz hele demek olar ki bizim bir sonra izledim Yamalı İbayalı. Getir filmi İstanbul'da baktık. Mahnılarını da çok severim. Sevdiğim ulduzlardan biridir. Ve onu da çatdıraq ki Özcan Dəniz bu ifasına göre çoxlu tənqid ve təqqirlere məhruz qalıb. Azərbaycan səni bağışlamayacaq. Xocalını yadına sal, vicdanın varsa əgər. Ayıb olsun sənə. Azərbaycana gəlmə. Gəlsən səni bildin. Söyüş də sömürəm, sən ona da layiq deyilsən. Azərbaycanın çörəyi burnundan gəlsin. Bakıya gəlmə. Onsuz da üzvə baxan olmaz. Olsa da sənin kimisi olacaq. Haram olsun sənə şərəfsiz. Gör indiyə nə qədər kimi bəyənmişik. Ücret zəhləm getdi bundan. Erməni qarışığı var qanında. Özünə Azəri türkü deyən, iki dövlət, bir millət lozunquna hörmət edən kəs bunu etməz. Videonu izlədiyinizə görə təşəkkürlər.
Çalışın bu videonu yayın. Çünkü nə medialar, nə saytlar bu haqda danışmırlar. Ya onlar həqiqətən bilmirlər, ya da baş verənlərə göz yumurlar. Biz iki dövlət, bir millətik. Hələlik.